Kanala hoş gelmişsiniz. Yeniliklerden haberdar olmak için kanala abone olmayı ve videoya şerh yazmayı unutmayın. Videonun sonuna kadar izleyin ki ekstra haberleri de görebilirsiniz. İndi ise habere geçeyim. Taktiki hava şəraiti açıqlanıb. Bu barədə Lent Az Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Bildirilib ki, avqustun 25-10.00 olan məlumata əsasən bəzi rayonlarda hava şəraiti qeyri-sabit keçib. Gəncədə güclü şimşək, Sabirabadda güclü ildırım, Şəki, Tərtər, Mingəçevir, Ağdam, İmişli, Cəfərxan, Bərdə, Oğuz, Naftalan, Zaqatala, Balakən, Xınalıq, Altağac, Qusaryasaq, Xaçmaz, Quba, Naxçıvan, Daşkəsən, Gədəbəy, Şəmkir, Tovuz, Qəbələ, Qobustan, Xaltan, Qırız, Yevlax, Göyçay, Zərdab, Kürdəmir, Hacıqabul, Kişçay, Xınalıq, Şabran, Nabranda isə şimşək və göy gürültüsü qeydə alınıb. Oğuzun Əriçay Başdaşağıl məntəqəsində 2 saat ərzində 35.0 mm olub ki, nəticədə məntəqədən gecə saatlarında sel keçib, Kişçayda 14.0 mm, Xınalıqda 13.0 mm, Qırızda 8.0 mm Sarıbaş, Gəncədə 7.0 mm, Qusarda 6.0 mm, Quba, Şəkidə 5.0 mm, Şinçay üçün, Daşkəsəndə 4.0 mm, Mingəçevir, Nabran, Gədəbəydə 3.0 mm Qəbələ Xaçmaz. Şəmkirdə 2.0 mm Şabran, İsmayıllı, Göygöl, Balakən, Xaltan, Bərdə, Yevlax, Kürdəmir, Sabirabad, Cəfərxan, Neftçala, Biləsuvar, Yardımlı, Lənkəran, Şirvan, Naxçıvan, Tovuz, Ceyrançöl, Bakıda və Abşeron yarımadasında. Sumqayıt, Bakı, Maştağada isə 1.0 mm-dək yağış miqdarı olub.